Həzrəti Fatimə eşq müstəvisində, məhəbbət müstəvisində dəyər savaşı aparırdı. Onun çıxışlarına baxın, necə dəqiq xarakterizə edir Mədinə cəmiyyətini. Mən bir vaxt onu təhlil eləmişəm, necə dəqiq nöqtələrə toxunur. Onun çıxışını mən tövsiyə eləyərdim ki, tapasız və oxuyasız Həzrət Zəhranın Mədinə məscidindəki çıxışını. Həzrət Fatimə dinc şəraitdə öz mesajlarını cəmiyyətə çatdırdı və indi görürsən ki, bu mübarizə nə qədər aktual imiş. Bu bir din daxili mübarizə deyil, ümumbəşəri dəyərlər uğrunda mübarizədir. Mən bunu tam məsuliyyətlə deyirəm. Zaman çatdıb ki, Fatimiyəni ümum dünya müstəvisinə çıxardıq. Ümumiyyətlə biz dəyərlərimizi din daxili yox, ümumbəşəri bir dəyər kimi təqdim etməliyik. Bu çox vacib məsələdir. Bizim istər Məhərrəmdə, istər Fatimiyədə, istər Ramazan ayında söhbətlərimiz, bunu mən həmişə demişəm ki, elə bir səviyyədə olmalıdır ki, dünyanın harasında hansı millətə aid olan insanlar dinləsələr, onlar üçün aktual olsun. Allahdan istəyirəm, Allah Əhl-i Beyti, xüsusilə Həzrəti Fatimə Zəhranı tanımaqda bizə kömək eləsin. Yəni, bunlar elə bir insanlardır ki, bunları doğrudan da layiqincə tanısaq, çox şey dəyişər həyatımızda. Buyurur ki, Peyğəmbər buyurur, onun adı nə üçün Fatimədir? Fatimə yəni ayrılmış, qopmuş. Buyurur ki, لِأَنَّ təbarəkə və təala fətəməhə və muhibbihə anin-nar. Allah onun adına görə Fatimə qoydu ki, onun özünü və sevənlərini cəhənnəm odundan ayırıb. Yəni, onun sevgisi meyardır, onun məhəbbəti meyardır. Belə yox ki, sevirəm, ona zülm eləyənləri də sevirəm. Belə sevgi olmur. Belə sevgi olmur. Bir halda ki, bütün hamı qəbul edir ki, Peyğəmbər buyurub, kim onu incitsə məni incidib, kim onu qəzəbləndirsə məni qəzəbləndirib. Bunu Peyğəmbər buyurub və hamı da bunu qəbul edir, hər yerdə bu yazılıb. Bəzəatun minni, o mənim bir parçamdır. O hələ dünyaya gəlməmiş, mənəviyyat aləmində məndən qopub. O nur halında olanda məndən qopub və o mənim bir parçamdır.